Hər vaxtınız xeyir. Bu buraxılışda da ən vacib və gündəmdə olan xəbərləri diqqətinizə çatdıracağam. Sərhəd rejimi, miqrasiya məsələləri, yeni aviareyslər, iqtisadi və hüquqi yeniliklər haqqında ən operativ məlumatları vaxtında almaq istəyirsinizsə, həm mənim bu YouTube kanalıma, həm də ZM Novosti Azərbaycan Telegram kanalıma abunə ola bilərsiniz. Burada məlumatlar daha dolğun, daha operativ və rəsmi mənbələrə əsaslanır. Kanalların linki videonun aşağısında, yəni açıqlama hissəsində və ilk şərtdə yerləşdirilib. İndi isə xəbərlər. Rusiya Daxili İşlər Nazirliyi xarici vətəndaşların ölkəyə girişinə və Rusiyada qalmasına nəzarət mexanizminin təkmilləşdirilməsinə yönəlmiş qanun layihəsini hazırlayıb. Təklif olunan federal qanun layihəsinə əsasən Rusiyaya vizasız rejimlə daxil olmağı planlaşdıran xarici vətəndaşların əvvəlcədən müvafiq bildiriş təqdim etmələri nəzərdə tutulur. 30 iyun 2025-ci il tarixindən etibarən xarici vətəndaşlar bu bildirişi eksperimental qaydada təqdim etmək imkanına malikdirlər. Bundan əlavə, qanun layihəsinə görə 1 yanvar 2028-ci ildən etibarən miqrasiya kartlarının doldurulmasının dayandırılması təklif olunur. Bu addım onunla izah edilir ki, hazırda miqrasiya kartlarında yer alan məlumatların müvafiq dövlət orqanları arasında mübadiləsi elektron formada həyata keçirilir. Eyni zamanda xarici vətəndaşın rəqəmsal profili adlı dövlət informasiya resursunun yaradılması istiqamətində də işlər aparılır. Qeyd olunan tədbirlərin həyata keçirilməsi Rusiyada xarici vətəndaşların qalmasına effektiv nəzarətin tam təmin edilməsinə imkan verəcəkdir və miqrasiya kartlarının ləğvi isə dövlət qurumları arasında funksiyaların təkrarlanmamasının qarşısını alacaqdır. 2025-ci ildə Rusiya Daxili İşlər Nazirliyi miqrasiya axınlarına nəzarəti gücləndiribdir. Belə ki, Rusiya Daxili İşlər Nazirliyinin miqrasiya xidməti ötən ilin nəticələrini yekunlaşdıraraq onları Nazirliyin rəsmi saytında dərc edibdir. 25-ci ildə qurum tərəfindən miqrasiya sahəsində hüquq qaydasının möhkəmləndirilməsi, miqrasiya axınlarının nəzarətinin gücləndirilməsi və qeyri-qanuni miqrasiyaya qarşı mübarizə istiqamətində sistemli tədbirlər həyata keçirilibdir. Məlumatda deyilir ki, 24-cü illə müqayisədə hüquqi şəxslər və fərdi sahibkarlar üzrə keçirilən plandan kənar yoxlamaların sayı 11,3% artıbdır. Bu tədbirlərin effektivliyi də yüksəlibdir. Miqrasiya qanunvericiliyinin pozulması halları 13,3% daha çox aşkar edilibdir. Ümumilikdə isə miqrasiya sahəsində aşkar edilərək qarşısı alınan hüquq pozuntularının sayı 8,5% artaraq 1 milyonu keçib. Xarici vətəndaşlar ən çox Rusiyaya giriş qaydalarının və ölkədə qalma rejiminin pozulmasına görə inzibati məsuliyyətə cəlb ediliblər. Bu nəticələrə bir sıra yeniliklər, o cümlədən Rusiyaya gələn xarici vətəndaşlardan biometrik məlumatların toplanması üzrə eksperimentin tətbiqi və miqrasiya proseslərinin rəqəmsallaşdırılması tədbirləri sayəsində nail olunubdur. Vurğulanır ki, 2025-ci ildə polis əməkdaşlarına miqrasiya qanunvericiliyini pozan şəxslərin ölkədən çıxarılması və onların müvəqqəti saxlanılması müəssisələrinə yerləşdirilməsi barədə müstəqil qərar qəbul etmək səlahiyyəti verilibdir. Bu tədbirlər təxminən 60 min nəfərə tətbiq olunubdur. Bununla yanaşı, xarici vətəndaşlara verilən müvəqqəti yaşamaq icazələrinin, yaşayış icazələrinin, eləcə də Rusiya vətəndaşlığına qəbul edilən şəxslərin sayı demək olar ki, 1/3 azalıbdır. Ümumilikdə isə görülən tədbirlər nəticəsində xarici vətəndaşların kölgə məşğulluğunun və onların əməyindən qeyri-qanuni istifadənin azaldılması müşahidə olunur. Nəzarət olunan şəxslər reyestrinin tətbiqi və profilaktik tədbirlər sayəsində əmək miqrasiyası sayəsində qanunvericiliyə əməl edənlərin sayı artıbdır. Patent əsasında işləyən miqrantlarla bağlanan əmək və ya mülki hüquqi müqavilələr barədə bildirişlərin sayı 25,9%, iş icazələrinin sayı isə 44,5% artıb. Eyni zamanda ölkə ərazisində işləməyən xarici vətəndaşların sayı azalıbdır. Yetkinlik yaşına çatmayanlar arasında 24,5%, qadınlar arasında isə 7,6% azalma qeydə alınıb. Ümumilikdə xarici vətəndaşların sayı 8,6% azalaraq 5,7 milyon nəfərə düşüb. Yaxın Şərqdə müharibə dünya turizminə gündə 600 milyon dollar zərər vurur. Məlumatlara görə Yaxın Şərqdə artan gərginlik qlobal turizm sektoruna ciddi təsir göstərir. Dünya Səyahət və Turizm Şurasının açıqlamasına görə Yaxın Şərqdə davam edən münaqişə regionun turizm sənayesinə gündəlik 600 milyon dollar zərər vurur. Bu pozuntu uçuşların və yaşayış yerlərinin kütləvi şəkildə ləğv edilməsinə səbəb olubdur və 26-cı il üçün 207 milyard dollar
dollar olacağı proqnozlaşdırılan ziyarətçi xərclərinə ciddi təsir göstərib. Bildirilir ki, bölgədə aviareyslərin pozulması və turistlərin təhlükəsizliklə bağlı narahatlığı nəticəsində səfərlərə tələbat kəskin azalıbdır. Bununla da turistlərin xərcləri 100 milyonlarla dollar aşağı düşübdür. Bölgədəki Dubay, Əbu Dabi, Doha və Bəhreyn kimi böyük beynəlxalq hava limanları da gündə yarım milyondan çox sərnişinə xidmət göstərirdi. Lakin hava limanları müharibə aktorlarının hədəfinə çevrilibdir və 28 fevraldan münaqişə başlayandan bəri bir sıra hava limanları bağlanıbdır, hava məkanı məhdudlaşdırılıbdır və 10 minlərlə uçuş ləğv edilibdir. Milyonlarla səyahətçi münaqişə zonasında qalıbdır. Təsir böyük olaraq qalsa da, təşkilatın əvvəlki araşdırması göstərir ki, turizm tələbi təhlükəsizliklə bağlı hadisədən sonra hökumət və turizm qurumları tərəfindən düzgün reaksiya ilə cəmi 2 ay ərzində bərpa oluna bilər. Rusiya Federasiyasında yaşayış icazəsi, yəni VNJ almaq istəyən xarici vətəndaşlar üçün əsas şərtlərdən biri onların kifayət qədər və qanuni gəlirə malik olmalarıdır. Bu tələb dövlətin sosial yükünün artmaması və miqrantların özlərini təmin edə bilməsi məqsədini daşıyır. Qanunvericiliyə əsasən xarici vətəndaşın gəliri onun müraciət etdiyi region üzrə müəyyən olunmuş yaşayış minimumundan aşağı olmamalıdır. Bu tələb həm ilk dəfə VNJ almaq istəyənlərə, həm də artıq bu statusa malik şəxslərə şamil edilir. Belə ki, VNJ sahibi olan xarici vətəndaş hər il öz yaşayışını təsdiq etməli və bu zaman gəlir mənbəyini və məbləği barədə məlumat təqdim etməlidir. Gəlirin təsdiqi üçün isə müxtəlif sənədlər qəbul olunur. Bunlara iş yerindən arayış, 3 NDFL vergi bəyannaməsi və ödəniş qəbzi, ailə üzvünün gəliri haqqında arayış, bank hesabından vəsaitin olması barədə sənəd, eləcə də pensiya və ya digər qanuni gəlir mənbələrinin təsdiq edən sənədlər daxildir. Xüsusilə qeyd edim ki, bank depoziti müəyyən edilmiş minimum məbləğdən az olmamalıdır. Məsələn, əgər region üzrə yaşayış minimumu 23 min rubl təşkil edirsə, hesabda ən azı 92 min rubl, daha dəqiq desəm, 4 aylıq minimum olmalıdır. Əks halda lazımi sənədlər təqdim edilməzsə, VNJ üçün müraciət qəbul olunmur. Xarici vətəndaş 2 il ardıcıl olaraq gəlirini təsdiq etməzsə, onun yaşayış icazəsi də ləğv edilə bilər. Bundan əlavə, yanlış məlumat təqdim edilməsi inzibati və hətta cinayət məsuliyyəti ilə də nəticələnə bilər. Rusiya Dövlət Dumasında əmək miqrantları ilə bağlı yeni qanunvericilik təşəbbüsləri müzakirə olunubdur və bu sahədə nəzarətin daha da sərtləşdirilməsini nəzərdə tutan layihələr ilk oxunuşda qəbul edilibdir. Təklif olunan dəyişikliklərə əsasən əmək miqrantları özlərini və ölkə ərazisində yaşayan ailə üzvlərini region üzrə müəyyən edilmiş minimum səviyyədə təmin etməyə borclu olacaqlar. Bununla yanaşı, hər bir miqrant üçün sabit avans ödənişinin tətbiqi də nəzərdə tutulur. Yeni qaydalara görə bu tələblər yerinə yetirilmədiyi halda miqrantlar iş icazəsi və ya patent verilməyəcəkdir miqrantlara və mövcud sənədlər ləğv olunacaqdır. Eyni zamanda onların Rusiyada qalma müddətinin qısaldılması da mümkün olacaqdır. Bundan əlavə, vergi orqanları və Daxili İşlər Nazirliyi xarici vətəndaşların gəlirlərinin olub-olmamasını mütəmadi yoxlamaq səlahiyyəti əldə edəcəkdir. Qanun layihəsində diqqət çəkən məqamlardan biri də odur ki, qazanc məqsədi ilə Rusiyada yaşayan şəxslərin övladları 18 yaşına çatdıqdan sonra 30 gün ərzində ölkəni tərk etməli olacaqlar. Həmçinin xarici vətəndaş il ərzində 10 aydan az işləyibsə, ona müvəqqəti yaşamaq icazəsi, yəni VNJ verilməyəcəkdir və ya bu sənədlər ləğv ediləcəkdir. Bəzi hallarda aylıq sabit avans ödənişlərinin artırılması da nəzərdə tutulur və Dövlət Dumasının rəhbərliyi hesab edir ki, bu dəyişikliklər əmək miqrantlarının fəaliyyətinə nəzarəti gücləndirəcəkdir, onların gəlirlərinin şəffaflığını təmin edəcəkdir və ölkədə qanuni qalma qaydalarının daha effektiv icrasına şərait yaradacaq. Rusiyada vətəndaşlıq alan xaricilərin sayı azalıbdır. Belə ki, Rusiya mətbuatının yaydığı məlumatda deyilir ki, Rusiyada xarici vətəndaşların ölkə vətəndaşlığına marağında azalma müşahidə olunur. Rəsmi məlumatlara görə 25-ci ildə Rusiya vətəndaşlığını 152,4 min xarici vətəndaş alıb ki, bu da 24-cü il ilə müqayisədə 27,1% azalma deməkdir. Eyni zamanda ölkədə qanuni əsaslarla yaşayan xarici vətəndaşların ümumi sayı da azalıbdır. Belə ki, bir il ərzində bu göstərici 8,6% azalaraq hazırda 5,7 milyon
nəfər təşkil edir. Bunun fonunda miqrasiya sahəsində qeydə alınan hüquq pozuntularının sayı isə artıbdır. 25-ci ildə bu sahədə 1 milyondan çox inzibati xəta qeydə alınıb ki, bu da əvvəlki ilə müqayisədə 8,5% çoxdur. Məlumatlara görə xarici vətəndaşlar ən çox Rusiya ərazisinə giriş qaydalarını və ölkədə qalma rejiminin pozulmasına görə inzibati məsuliyyətə cəlb olunublar. Yola saldığımız həftə Moskva-Bakı marşrutu üzrə Aeroflot aviaşirkətinə məxsus Su-1854 reysi ilə uçan təyyarə havaya qalxdıqdan qısa müddət sonra quşla toqquşubdur. Bu hadisə ilə əlaqədar olaraq uçuşun təhlükəsizliyini təmin etmək məqsədi ilə təyyarənin kapitanı geri, yəni uçuşun başladığı Moskvanın Şeremetyevo aeroportuna qayıtmaq qərarı veribdir. Təyyarə eniş üçün icazə verilən maksimal çəkini azaltmaq məqsədi ilə bir müddət gözləmə zonasında qalaraq yanacaq sərf edibdir və saat 12:09-da Moskva vaxtı ilə enişi normal rejimdə həyata keçiribdir. Bildirilir ki, hadisə zamanı hər iki mühərrikin göstəriciləri normal olubdur və təyyarə enişdən sonra öz gücü ilə dayanacaq yerinə hərəkət edibdir. Hadisədən sonra təyyarənin əlavə texniki yoxlanışa ehtiyacı yarandığı üçün reysin davam etdirilməsi ehtiyat təyyarə ilə həyata keçirilibdir. Sərnişinlərə isə gözləmə müddətində Rusiya Federasiyasının müvafiq aviasiya qaydalarına uyğun şəkildə xidmətlə təmin olunduğu bildirilir. Beləliklə, bu buraxılışımızın da sonuna gəldik. Ən vacib və operativ xəbərləri ilk siz almaq istəyirsinizsə, Zaim Novosti Azərbaycan Telegram kanalına qoşulun və bu YouTube kanalına da abunə ola bilərsiniz. Linklər videonun altında və ilk şərhdə yerləşdirilib. Növbəti buraxılışda görüşənədək sağ olun, salamat qalın.